Real Xəbər komandası Göysel Dövlət İdarə Etmə və Texnologiya Kollecinin qarşısındayıq. Biz bu kollec haqqında bir süjet sizə təqdim edəcəyik. Və onu da qeyd edeyim ki, son zamanlar sosial şəbəkələrdə bu kollec haqqında dezinformasiya yayılmışdır. Bizlər də istəyirik ki, bu kollec barəsində geniş sizə məlumat çatdıraq. Göyçay Dövlət İdarə Etmə və Texnologiya Kollecinin müəllimi Ramilə Səlimova. Ümumiyyətlə, Azərbaycan Respublikasında təhsil dünyəvi və fasiləsiz xarakter daşımaqla vətəndaşın, cəmiyyətin və dövlətin maraqlarını əks etdirən strateji əhəmiyyətli prioritet fəaliyyət sahəsidir. Və biz bu sahədə öz üzərimizə düşən missiyanı yerinə yetirməklə tələbələrə yüksək şəkildə, keyfiyyətdə dərs tədris edirik. Nəinki dərs, hər şeydən öncə onların gələcəkdə bir şəxsiyyət kimi formalaşmasında təsir edən bir mühit kimi, mütəşəkkil mühit kimi tədris ocağında əlimizdən gələni əsirgəmirik. Və nəinki onların şəxsiyyət kimi formalaşmasında, onların şüurunu da formalaşdırmaq üçün metodlardan istifadə edirik, hansı ki etik və estetik metodlar, disput, nəql etmə, öyüd, nəsiyyət. İmtihanla bağlı olaraq, gedən proseslə bağlı olaraq bir neçə fikrinizə qeyd eləmək istəyirəm. İmtihanlarla bağlı onu deyə bilərik ki, hər şey şəffaf qaydada keçirilir, imtihanlar şəffaf qaydada keçirilir, nəzarətçilər təyin olunur. Yəni ki, heç bir, deyərdim ki, dahilərdən biri demişdir ki, peşəkar pedaqoq humanizm zirvəsində olmalıdır və bu humanistliyi bizim rəhbərlik tərəfindən tələbələrə bu humanistlik göstərilib və həmçinin peşəkar pedaqoq, digər belə bir deyim var ki, düzgün seçim obyektiv qiymətləndirmə etməlidir və biz də tələbələri düzgün qiymətləndirməmizi aparmışıq. İdarə Etmə və Texnologiya Kollecinin tələbəsiyəm. Adım Aysu, soyadım Məmmədzadə. Mən 9-cu sinifdə bu kollecə daxil olmuşam. Mən kollecimdən çox məmnunam və dərsləri də çox gözəl. Hər bir müəllim öz məsuliyyəti ilə dərsləri də çox gözəl qaydada keçirilir. Dediyimiz kimi, Bahar müəllimdə hər üst dərsdən bir bizə təkrar-təkrar suallar verir, bizə vərəqlər paylayır, suallar hazırlayır və biz onları cavablandırırıq. Mən gəldiyim üçün bura çox xoşbəxtəm. Yəni, heç bir səhv bir hərəkətdə burada görməm. Ümumiyyətlə, sosial bazalardakı olan informasiyalardan xəbərin var mı? Bəli. Onunla bağlı öz fikrinizi söyləyə bilərsən? Mən qrupumda da belə bir şey görməmişəm, yəni olduğunu da düşünmürəm. Bunlar məncə hamısı yalandır. Göyçay Dövlət İdarə Etmə və Texnologiya Kollecinin Sahə İqtisadiyyatı və Menecment fənninin müəlliməsi Sadıqova Bahar Ramazan qızı. 46-cı ildən fəaliyyət göstərir. Çox gözəl bir məktəbimiz var, çox gözəl bir kollektivimiz var, çox gözəl bir rəhbərliyimiz var. Biz uşaqlarımız da çox yaxşı uşaqlardır. Şəxsən mən öz dərs dediyim uşaqlardan çox razıyam. Bu dəqiqə sual-cavab deyə bilərik. Neysə, ayın 19-dan bura mənim uşaqlara dərsim var. Keçdiyimiz bütün mövzular haqqında, hər hansı bir mövzuna, istənilən bir mövzuda kim gəlirsə gəlsin, sual da versin. Uşaqlar hamısı bir nəfər kimi cavab da verir. Mən uşaqlarımın səviyyəsinə, savadına, biliyinə çox məmnunam. Çox da uşaqlarımdan, uşaqları da minnətdarım. Mən uşaqlarımdan çox məmnunam. Biz, mən yox, bütün məktəb müəllim kollektivindən siz bütün dərslərə də girib iştirak da eləyə bilərsiniz, sorğu da keçirdə bilərsiniz. Hər hansı bir istəyir nazirliyin nümayəndəsi gəlsin, kim gəlir gəlsin, biz uşaqlarımızdan dediyimiz dərsin məsuliyyətini bilirik. Son zamanlar sosial şəbəkələrdə bu kollec barəsində dezinformasiyalar dolaşmaqdadır. Bu barədə nə fikir söyləyə bilərsiniz? Valla, mən sizə onu deyim ki, bunlar hamısı böhtandır, şərdir. Bizim
rəhbərlik haqqında, müəllimlər haqqında hamısı şər və böhtandır. Gəlib siz bu günlərin bizim uşaqlarımızdan da soruşa bilərsiniz. Biz imtihan sessiyası, təzə imtihan sessiyası, semestr imtihan sessiyasından çıxmışıq. Uşaqlarımız da hamısı özü yazıblar. Yazmayanlar da keçməyənlər də hamısı soruşa bilərsiniz. Hamısı da yenə də hazırlaşırlar. Alt qrupda otururlar uşaqlar. Deyilənlər, yazılanlar hamısı boş bir yalandır da yalandır. Mən ancaq onu deyə bilərəm. Paxıllıqdır, yalandır. Başqa heç nə deyə bilmərəm. Mən bir də vurğulamaq istəyirəm ki, bizim məktəbi, kolleci bitirib gedən uşaqlarımız əksəriyyət hissəsi öz savadına Respublikan bir çox universitetlərində təhsil alırlar. Gəncə Texnologiya Universitetində, Bakı Texniki Universitetində, Mingəçevir Dövlət Universitetində. Mən onlarla özüm də mütəmadi əlaqə saxlayıram. Bizim uşaq orada semestrdə, hamısı semestrdən də yaxşı qiymətlərlə çıxıblar. Zərbəçi olanlar var, əlaçı olanlar var, adi olanlar var. Hamısı da yaxşı qiymətlərlə onlar orada oxuyurlar. Yəni, əgər burada belə keyfiyyətli dərs keçmirsə, əgər uşaqlar orada necə oxuyurlar? Bu, hamısı bizim məktəbə bir qara yaxmadır, bir iftiradır. Mən bunu tam məsuliyyətimdən deyirəm, yoxlaya da bilərsiniz, araşdırma da apara bilərsiniz. Görərsiniz ki, bizim məktəbin tələbələri necə keyfiyyətli uşaqlarımız var bizim. Təbiidir, onların arasında zəifləri də olur, amma çox hissəsi yüksək universitetlərdə təhsillərini davam etdirirlər. Sualları lövhəyə yazıram. Mənim uşaqlarım da hamısı, baxın, yüksək səviyyədə mənim uşaqlarım suallara cavab verib. Hamısını görürsünüz, pilusla işarə eləmişəm. Bax, hamısını mən sizə göstərim. Mən sual cavab da eləyirəm uşaqlarıma. Mən başımla cavab deyəm, müəllim. Mən uşaqlarımın savadına, biliyinə mən başımla cavab deyəm. İstənilən bir dövlət qurumundan gəlsin, uşaqlarımızı sual cavab eləsin, imtihan eləsin. Mən hər həftə uşaqlara test edirəm. Hər üç dərsdən bir mən uşaqlarımızla, tələbələrlə test edirik və nəticələrini hamısını əlimdə maddi sübut kimi saxlamışam. Gələn olanda da uşaqların xətti, uşaqların savadı, səviyyəsi görürsünüz. Gəlib yoxlaya bilər. Kim gəlir, gəlsin. Mən Göyçay Dövlət İdarə Etmə və Texnologiya Kollecinin tələbəsi Abdullah Vəzbeydə. Mən özüm kollec haqqında çıxan məlumatlar haqqında, yəni bizim qrupumuzda da elə bir şey olmuyor. Yəni hamısı səhv məlumatdır. Mən özüm Pulu'da oxuyuram və bir dənə kəsrim oldu. Onu da şans imtihanını verdim, yenə keçdim və təqaüd alıram indi də. Yəni çıxan məlumatlar haqqında hamısı yalandır. Mən Vüsal Abusov, İlham oğlu. Göyçay Dövlət İdarə Etmə Kollecinin 5-8 qrupunda, yəni baytarı olan ixtisasında oxuyan tələbəyəm və sinif nümayəndəsiyəm. Mən hal-hazırda kollecdə oxuyuram və bu kollec haqqında yayılan informasiyaların haqqında fikrimi vermək istəyirəm ki, bunlar hamısı yəni boş-boş şahilər, kollecin adını ləşirəməkdən ötürü yaradılan boş-boş informasiyalardır. Yəni kollecdə oxumuşam və təhsilin boyunca öz hesabıma oxumuşam, imtihanlarımı vermişəm, kəsilmişəm, şans imtihanlarına girib, şans imtihanda yenidən imtihanımı verib, yenə təhsilimə davam eləmişəm. Kollecin həyətini gəzdik və gördüyümüz bu mənzərə son zamanlar qurumuş ağaclar çıxarılaraq yeni tiklər vurulmuşdur. Tiklər də şam və eyni ilə də zeytun ağacları əkilmişdir.